Mən Qasımova Kemal'im. Çox sağ olun ki, mən eşitdiniz, gəldiniz. Dəfələrlə mən yuxarılar instansiyalara şikayət eləmişəm ki, mənim oğlum haqsız yerə həbs olunub. Ona haqsız yerə 182-3-2 maddəsində cinayət işi açılıb və oğlum ciddi rejimli heç bir şey eləmədən 12 il cəza alıb. Mən dəfələrlə şikayət eləmişəm, amma mənim şikayətimə heç kim baxmayıb. Nəyə görə tutulub oğlunuz? Mənim oğlum hələ bir ki məktəbdə oxuyurdu oğlanla, dostu ilə. O dostu da sonra məktəbi qutarandan sonra Atabanka düzəldi işə. Sonra oğlum getdi ona dedi ki, məni də işə düzəldi. Dedi ki, sənin ali təhsilin yoxdur. Mən səni işə götürəməsəm, mənə şəxsləri gətir, mən kredit yazım. Sonra onun müqabiləndə sənə 200-300 manat pul verərəm. Sonra onun atalığı Rafiq Bədalov xəbər tutdu bu işdən. Oğluma dedi ki, sən bu işbirliyi bitir. Yoxsa mən səni, mənim yuxarılarda adamlarım var. Mən səni həbs elətdirərəm, 15 illik səni türməyə salaram. Mənim oğlum ona qulaq asmadı, bu iş birliyini davam elədi. Sonra oğlumun dostunun əli ilə o Fəridi çağıtırırlar. Mənim oğlum Qasımov Fərid İlham oğlu. Çağıtırırlar onu ki, Fərman sənə pul verir. O şikayətçinin də adı Fərman Fərmanzadı. Sənə pul verir, oğlum ora gedir, görür ki, bu ona çoxlu pul uzadır. Oğlum götürmür, əlini pula vurmur. Bu momentdə Sabahil Polis İdarəsinin əməkdaşları mənim oğlumu tuturlar. Aparırlar Sabahil Polis bölməsinə, idarəsinə, bölməyə idarəsinə. Orada onu Orxan Axundzadə, rəis mavini, onun o kabinetində həmən bu Rafiq Bədalov adlı şəxs, bu Fərman Fərmanzadənin atalığı, onu orada oturur onun kreslasında, rəis mavinin kreslasında, deyir bunu tapdalıyım. Mənim oğlumu Sabahil Polis İdarəsinin əməkdaşları döyməyə başlayırlar. Sonra ondan sonra Orxan Axundzadə özü başlayır onu döyməyə. Sonra da kimisə çağırır ki, görür mənim oğlum qol çəkmir. 58 min pula qol çəkdirirlər ona ki, güya bu Fərman Fərmanzadədən 58 min hədə qorxundan pul tələb eləyib. Mənim oğlum məcbur olur. O deyir ki, Orxan Axundzadə çağırır ki, gəlin bunun başına pisliyi gətirin. Mənim oğlum qol çəkir. Onu sonra təzədən döyməyə başlayırlar. Xoşsuz vəziyyətdə Simaşka balnitsasına aparırlar. Orda sonra həkim ona deyir ki, sənə nə olub? Deyir ki, məni polislər döyüb. Sonra kimi nəsə danışır həkim. Oğluma deyir ki, yas de, bura qol çək ki, sən bura kör baxsağa ağrısı ilə gəlmişsən. Oğlum da deyir ki, məndə elə problem yoxdur. Deyir, el eləmək ki, səni kesək tikeytəsdən, şıram ataq qarnıma. Oğlum orada da qol çəkir. Sonra onu göndərirlər Bakı istində təcrizxanasında. Təcrizxana onu qəbul eləmir. Çünki onun xəsarətləri çox idi bədənində. 21 gün hələ bil o türmənin balnitsasında yatıb oğlum xəstəxanasında. Ondan sonra o, deməli, ağır Rafiq Bədalov məni bir daxtasını çağırır. Deyir ki, biz sənin oğlun... Salam xanım. Əleyküm əsalam. Qabaş əvəsindən iyi, gəlin içəri qəbula. Mən qoy danışım, sonra qəbula gələrəm. Qoy danışım. Gəlin qəbula, görən nə məsələdir? Siz bununla bağlı... Mən qoy danışım, ona gələrəm də, mən qəbula elə istəyirəm gəlməyə. Qoy danışım, qutaram. Onda siz mənə gözləyərsiniz, mən gəliyim. Gözləyərsiniz, problem deyil, qəbul elə görən nə məsələdir? Sonra hələ bir ki, sizin narazılığınız nədəndir? Mənim narazılığım, mənim oğlum, bax, onlar hələ bir ki, oğlumu tutan həbs eləyəndən sonra 8 ay təcrizxanada qaldı. Ona ev dustaqlığında qaldı. 2017-ci ildə olub bu iş. Sonra 2 il 6 ay bundan öncə, ondan qabaq. Bir dənə söhbət olub, uşaqları həbs eləyiblər. Qabula mən gəlicəm. Həbs eləyib, deməli... Siz indiyə qədər qəbullara gəlmişsiniz? Mən gəlmişəm, bax, 2 hakim, apellyasiya məhkəmənin hakimi, bir dənə onlar. Bir də ki, Bakı Ağır Cinayətlər Məhkəməsi, Mahmud Ağlarov. Gəlmişəm bura şikayət eləməyə. Burada qızlar mənə deyiblər ki, biz bu hakimlərin içində müdaxilə eləyə bilmərik. Siz gedin Məhkəmə Hüquq Şurası. Məhkəmə Hüquq Şurasının sədri cənab Fikrət Məmmədovdur. Mən düz gəlmişəm, məni qəbul eləmirlər. Fikrət Məmmədov. Xanım, sizi qəbula dəvət edirik. Gəlirəm də qəbula, mən gəlirəm. Qəbul verin, gəlin qəbula. Gəlin, gəlin. Mənim oğlum, bax, o... Deməli, uyduru evimi satıb vermişəm. Uydurulmuş ziyan ödənilib. Şikayət tələb yox. Oğlum epilepsiya xəstəsidir. 2003-cü ildə ruhi dispanserdə uçotdadır. O panik atak xəstəsidir. O uşağı tutublar, salıblar. O indi saat orada əsir qalır 7-ci cəza çəkmə müəssisəsində. Heç bir cinayət eləməyə. O 12 il ciddi rejimli nə edir ki, onu tutublar? Nə iş görüb o tutublar onu? Mən haralara inanırsınız, bax, kağız doludur burada. Haralara məktublar şikayət eləmişəm, hər yerə yazmışam, heç kim baxmır mənim işimə. Mənim uşağım ölür ey orada. Yaxşı, sizi qəbul aparırlar, biz gözləyirik burada. Gəlin, gəlin. Gözləyirik burada, qəbulda nə desəyəm.